İrandan gələn məhsullar daha ucuz olduğuna görə digər ölkədən gələn analoji məhsullar da qiymətini çox artıra bilmirlər. Rəqabət var idi. İndi o rəqabət azalıb deyə qiymət qalxıb, amma bu müharibə olsa da, olmasaydı da Azərbaycanda qiymətlər arta-arta gedəcək. Bunu anlamaq lazımdır. Bayram tendensiyası deyil mi? Yox, bayramın müəyyən təsirləri Ətin var. qiyməti çünki bayrama görə baxıram yenə bağlı. Hətta alıcılıq qabiliyyəti artırsa və yaxud da tələb artırsa, qiymətlər artacaq. Bu heç. Amma qiymət artımının fundamental səbəbi bizim özümüzün iqtisadi sistemimizdədir. Problem oradadır. Biz istehsal eləyə bilmirik. 74% biz xaricdən asılıyıq ərzaq məhsullarında. Qeyri-ərzaq bizim bax burada əynimizdə, başımızda, burada texnikalarda. Nə var Azərbaycan istehsalı? Heç nə. Yoxdur da. Həqiqətən. Yəqin içdiyimiz çay var, Azər çayıdır. Xeyr. Bax orada da yanılırsınız. Onun qabı bizimdir. Qabı bizimdir. Bizim onun üzərinə plyonka çəkirləri. Bax o plyonka ilə korobkanın arasında hava qalır. Bax hava bizimdir. Qalan heç nə bizim deyil. Adam Azər. O gəlir Ceylondan, nə bilim Şri Lankadan gəlir, burada qablaşdırır. Bizdə o qədər çay kolu var. Yoxdur o qədər çay kolu. Yəni söhbət ondan gedir ki, biz daxili istehsalımız zəif və hökumət də vergini artırmaqla, rüsumu artırmaqla, cərimələri artırmaqla biznesin yükünü artırdı. Biznes xərclədiyini hara gəlməlidir? Malının qiymətinin üzərinə gəlməlidir də. Neynəsin? Gəldi, dolaşdı bizim cibimizə. Əlbəttə, onsuz da son vergi ödəyicisi bizik. Doğru. Qiymət artımının vasitəsilə biznes öz xərclərini qiymətin üzərinə gəlir, dövlət vergisini qiymətin üzərinə gəlir, rüsumu, rüşvəti, hər şey qiymətin içindədir. Sonda biz gəlirik, Sevinç xanım və Natiq gəlir orada, o rüşvəti də biz ödəyirik, rüsumu da, cəriməni də hamısını biz ödəyirik. Bizdə qiymət qalxmağının əsas səbəbi odur.